Balakəndə 4 yaşlı uşağı öz həyətlərində it dişləyib. İt az yaşlının dodağına xəsarət yetirib. Hal-hazırda balacanın vəziyyəti necədir? Sujetimizi izləyək və xəbərdar olaq. 4 yaşlı uşağı it dişlədi. Balakən rayonunun Talalar kənd sakini 4 yaşlı Onur Abdullayev həyətlərində saxlanılan itlə oynayıb. Valideynlərin nəzarətsiz qoyduğu balacaya it dodağından xəsarət yetirib. Toydan gələn gördük, gəlin deyir ki, it tutubdu uşağı, biz də narahat olduq deyir. Həkimə aparmışıq, iynə də vurub, oradan da gətiriblər. Uşağın babasının sözlərinə görə, nəvəsini dişləyən it həmişə bağlı saxlanılır və sahibsiz küçük itləri ilə bu vaxta qədər təmas olmayıb. Ona görə də itdə quduzluğun olması ehtimalı yoxdur. Bu it də uşağı dişləyən, o bağlı olan küçükdür. O uşaq əllə çox yoxdur, vurubdur, vuranda bu ayağını atıb şillər. Özün xilas olmaz ki, narahat heyvandır. İt dişləməsi xəsarəti ilə Balakən rayon xəstəxanasına aparılan az yaşlıya ilkin tibbi yardım göstərilib. Xəstəyə yardım göstərdik. Quduzluğa qarşı 1 qram antirabik vaksin vuruldu. Göndərdik ambulatoriyaya. Qeyd edək ki, son günlər sahibsiz itlərlə yanaşı ev itlərinin də sahiblərində xəsarət yetirməsi halları baş verir. İstənilən halda mütləq həkimə müraciət edərək, quduzluq əleyhinə peyvənd vurdurmaq lazımdır. Əks halda bu həmin insanların həyatı bahasına başa gələ bilər. Nərmin Məmmədli, İlkin Piranov, Space Balakən.